Premier Liga'da 36. turun oyun cədvəli açıqlanıb. Neftçi 2022-2023-cü illər mövsümünün sonuncu turunda mayın 28-i sabahı qəbul edəcək. Baxsel Arena'da keçiriləcək qarşılaşmanın start fiti saat 17:00-da səslənəcək. Premier Liga'nın 2022-2023-cü illər mövsümünün çempionu Qarabağ, eləcə də 2-ci və 3-cü yerlərin sahibləri Sabahla Neftçi medallarını son turun oyunundan sonra Azersun Arena'da təşkil olacaq mükafatlandırma mərasimində alacaqlar. Premier Liga'nın 35-ci turu Neftçinin 2 futbolçusu üçün əlamətdar olub. Kəpəzlə Qəbələdə baş tutan səfər maçı Rəhman Hacıyev və Boyislav Stankovic'in yubileyi ilə yadda qalıb. Hacıyev Azərbaycan çempionatlarında 250-ci oyunu keçirib. 30 yaşlı yarı müdafiəçi Premier Liga'da 2008-2009-cu il mövsümündə debüt edib. İlk oyununa Bakı forması ilə çıxan Hacıyev 14 mövsüm ərzində 4 fərqli klubda çıxış edib. Onun hesabında 27 gol var. O, Neftçidə 144, Bakıda 44, Şamaxıda 44, Sumqayıtda isə 18 oyun keçirib. Qəbələ şəhər stadionuna kapitan kimi çıxan Stankovic isə Premier Liga'da 200-cü maçını keçirib. Debütü 2014-2015-ci il mövsümünə təsadüf edən 36 yaşlı Serbiyalı müdafiəçi 8 mövsümdə 3 fərqli klubda forma geyinib. Onun hesabında 9 gol var. Debüt etdiyi Interdə 12 maç keçirən arxa xətt oyuncusu Qəbələdə 92, Neftçidə 96 dəfə meydana çıxıb. Bugün Azərbaycan 1-ci divizyonunda mövsümə yekun vurulacaq. Sonuncu 30-cu turda Neftçi 2 səfərdə Moik ilə qarşılaşacaq. Binə qəsəbə stadionunda keçiriləcək qarşılaşmanı İslam Məmmədov idarə edəcək. Ona yan xətt hakimləri Sənan Atayev və Rəhman Aslanov kömək edəcəklər. 4-cü hakim funksiyasını Kamran Əliyev yerinə yetirəcək. Maçın hakim inspektoru Vüsal Əliyev, AFFA nümayəndəsi isə Yavər Rəhimov olacaq. Qarşılaşma saat 16:00-da başlayacaq və Neftçi TV vasitəsilə canlı yayınlanacaq. Qeyd edək ki, son turun nəticəsindən asılı olmayaraq Araz Naxçıvan mövsümü 1-ci, Neftçi 2 isə 2-ci pillədə başa vuracaq. Mayın 24-də AFFA Yüksək Qızlar Liqasında mükafatlandırma mərasimi keçiriləcək. 2022-2023-cü il mövsümünün qızıl medalçısı Sumqayıt komandasıdır. Neftçinin qızlardan ibarət kollektivi isə çempionatı 2-ci pillədə başa vurub. Bürüncü medalçı Xırdalan City kollektividir. Mükafatlandırma mərasimi Sumqayıtın ev oyunlarını keçirdiyi Kapital Bank Arena'da təşkil olunacaq.